Ve bunlar 128G AFF mənə saxlayıblar. Bu dəmir yol şeyində deyirsən stop eləməmsən. Gəlib mənə keçir. Gör bu daldan görüb ki mən stop eləməmişəm. Götürün mənə dokumentimi yazır. У вас значок есть? Значок. Номер. Значок. Номер значок. Машина номер, вот. Это нет. Номер. У вас значок нет, алло, значок. Армусула, СМС. Ну, чин олды. Bunlar yazırlar de, bu İran vətəndaşıdır. Bu mənə də yazıb, mən də saxlamışam böyle de. Bu qardaşı da yazıblar, tır sürür. Orada stop eləmişik, mənə deyir ki sən stop eləməmsən. Allah'ın dostu stop eləmişəm. Gürcü polisidir. Gruzin. 02-04. Bu da maşının nömrəsidir. Rakıyak. Mən qayda pozmamışam, ay xanım. Alo. Ay xanım, mən qayda pozmamışam. Mən orada yatam stop izləyirəm da, abici vi mine priyezdili. Ya stop izləyirəm. Mine pokažite, pokažite, što gde kamera. Ya gde ni stop zelo. Ya gatri, ya kida. Kamod, ya kida. Камод я. Мне, мне покажите. Да, мелоде, тарджима сюса убреби. Давай, со мной говори. Да, кенигзи сар, кенигзо гада сасулели ари, сар, чапанаши. Да, ар гаачела, ама нирани сухалаш. Ха, мен сахланшам, юл миде. Бак, Аллахтан истиеме идиоса. Са осне идиоса. Ту претензия, нам саджали му куитатан, да кавширебе. Торшка, не гриял. Ати, дрисвадаши, каса, чивроз. Evet, armağudganın çöğülebri. 50 canas. Maza, eybi yok. Allah vaadi, Allah. Allah'a tapşıyor. Selam araka tercümez. Abim. Telefonu. Selam meleşim kardeş. Abim. Ben Allah'a tapşıydım ben. Allah'a. Allah'a da eybi yok. Maza seni de. Kardeşim, ben orada stop eylemişim başıma dönüp çekmişim. O polis benden ne kadar kabağda olup. Allah'ın da olsun. Gelmişim kabağda, beni saklayayım. Ha. 10 gün ərzində şikayət eləyə bilərəm. Hara şikayət eləyirəm qardaş? Mən buranı tanımam. Mən qonağım. Mən Bakıdan gəlmişəm. Başa dönüm. Axı niyə yox? Sənə qurban olum. Diginən ki buna nahaq danışırlar. Başa dönüm. Olsun Allah da var da. Qardaş. Sən bir dənə polisə başa saldın. Orada stop eləyib sonra sürüb də. Mən stop eləmişəm. Mən polis görmüşəm. Mənimlə bir dənə İran vətəndaşını da saldı. Düzgün yazmırlar axı. Allahın. 50 dənə mənə 50 dənə cərimə eləyibdi. Kardeşim sen başa sal bir tane, başa dönün. Ya. Şenele bağırırız, şenele bağırırız. Kerem da daha çeroz, top yarız. Daha çeroz, ora. Es biz gördüm, ego bağırırız. Kartul iyi ol aparat. Ho, kartul iyi ol aparat. Se sen tutar kavuşu, es avuk sen yaklarım. Tu çoğun smer şetgeni sacari mu kütas. Are takme ba. Şeuzliya, ok misuk anarış şovuları var da ati trisu adı ak, daha saçıro da sarma uygunen kat. Ho. Ho. Degi içiz, ho esak misu şiyarız. Aha. Anvim. Bele kardeş. Bele. Kardeşim stop sözü nedir? Bir tane stop eylemişim, dayanmışım, gelmişim. Anvim edelim. Maşın priyez gelmirdi, eylemirdi. Başa dönüm. Mən eyləməliyəm ki. Yanmalıyam orada nə qədər ki. Orada şlaqbağın da var. Lazım olacaqdı, poiz gələcəkdi. Stop eləmişəm. Şlaqbağını bağlayacaqlar. Düzdür, poiz yox, bir şey yox. Mən çox yanmalıydım orada, qurban olum sənə. Başa sal buna, qardaşım. Mən də qurban olum, başa sal. Mən sonra mənə başa sal görüm, mən harı şikayət edeyim. Başa dönüm. Düzdür, hərəkət eləmirlər axı. Başa dönüm. Deyim bir dənə İranlı ilə danış. Ağa, selamünaleyküm. Ağa, selam. Baba. Yat tam, stop izleyelim, kulunuz boga. Bu mine tam, abiyez izleyelim mine, ogon izleyelim bu. Kamera var. Mine pakajitse, pajalsa, patom baş. Tercümen mi agistam, agişe sakın. Ati dğe, desit ne, daha saçıvre iyi kadri. Zatem ya desit de, ya idu Baku, ya Azerbaycan yedu. Ulan, kalışmanya bakalım. Tak
Kaçacağım o kaliteli. Tibia Allah'a tapşıram. Allah, ben de Allah'a tapşıram. Allah sen tamam etsin. Ben de Allah'a tapşıram. Ben sana. Düzgün hareket edemezsin kardeş. Düzgün dostum. Yani Allah olsa ayırıyor. Allah sana belanı versin. Ama bu uğraş kansızlar. Kur'an'a anlatsın kansızlar.